rüzgarançılık dolu yaz gününde hoş gördük sizleri sevimli ITV1 kanalının əziz izleyicileri. Her cür məhdudiyyətlere bakmayarak biz bugün yine sizlerin görüşüne geldik. Geldik ki, keçen verilişimizde söz verdiğimiz kimi karantin müddetinde sizi evinizde darıxmağa koymayaq. Geldik ki, bir günlük, bir saatlik de olsa dünyaya bizim gözlerimizle baxasız. Geldik ki, ağlı qaralı, sevinçli, kədər dolu bu hayatta, bugün yaşadığımız için, sağ salamat olduğumuz için Tanrı'ya birlikte şükür edək. Ve bugünkü qonağımız her gününde, bir gününde değil, hayatının her gününde Tanrısına şükür edin. Bizlerden olup zahiren fərqlense de, daxilen düşünce ve yaradıcılık tərziyle bizlerden qat qat üstün olan bir gəncimiz Aysel Əlizadədir. Qonağımızı salamlayıram. Aysel, hoş gəlmişsən verilişimizə. Salam, hoş gördük. Həqiqətən bugün verilişimizə gəlməyin məni çox sevindirdi. İnanıram ki, tamaşaçılarımız da Aysel'i çox sevəcək. Və bugün çox maraqlı bir verilişimiz olacaq. Buyur Aysel, özünü təqdim elə. Mən Əlizadə Aysel, Azərbaycan Milli Konservatoriyasında 3-cü kursda Milli Vokal İxtisası üzrə təhsil alıram. Bununla yanaşı bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzində Vokal üzrə dərnək rəhbəri kimi fəaliyyət göstərirəm. Bir çox festivalların, müsabiqələrin laureatıyam. Vaxtı ilə 2 ay müddətində asan xidmət könüllüsü olmuşam. Sənətimi çox sevirəm. Çox gözəl. Biz də sənə uğurlar arzulayırıq. Aysel, baxıram ki, stolumuzun üstü, studiyamız sənin diplomlarınla, fəxri fərmanlarınla bəzənib. Uğurların haqqında nə deyə bilərsən? Uğurlarım əslində saysız hesabsızdır, bu bir qismidir. Onu bildirim ki, mən 2-ci sinifdə oxuyandan musiqi fəaliyyəti ilə məşğulam. Çox gözəl. 2-ci sinifdə oxuyarkən Türkiyədə keçirilən Gülən Çocuk Festivalında birinciliyə layiq görülmüşəm. Bundan sonra ölkəmizdə keçirilən bir çox müsabiqə və festivalların laureatı olmuşam. Ötən ilin oktyabr ayında Gürcüstanda keçirilən beynəlxalq müsabiqədə laureat olmuşam, 2-ci yeri tutmuşam. Ötən ilin dekabr ayında Ukraynada keçirilən Vinitsa şəhərində Sərhədsiz Dünya Beynəlxalq Festivalında 1-ci yerə layiq görülmüşəm. Eyni zamanda ölkəmizdə keçirilən Bədii Yaradcılıq Baxış müsabiqəsində 2-ci yerə layiq görülmüşəm. Çox gözəl. Təbrik edirəm səni gözəl uğurlarına görə. Aysel, olar mı səndən bir ifa alaq? Bəli, buyurun. Buyur. Mənə saldın o dostlarda
insanlar çoxdur. Prezident təqaüdçüsü, əngəlsiz düşüncə, sağlam inkişafa dəstək İctimai Birliyinin sədri, gənc şairə, kəpənəyin saldığı yol kitabının müəllifi, gözəl əl qabiliyyəti olan gənc bir xanım, Mətanət Quliyevanda nümunə göstərə bilərəm. Onun yaradıcılığı, düşüncə tərzi, həyata baxışı bizlərdən zəngindir. Elə Mətanətin vasitəsilə də mən bu Aysel xanımla tanış olmuşam. Başqa bir birinci qrup gözdən əlir gənclərimiz Elşən Qasımov, Xanoğlan Sadiq, Arif, Mihraz və başqalarını da göstərmək olar. Elşənin oxuduğu mahnılar, toxuduğu əl işləri, Xanoğlanın rəngli muncuqlarla çəklər işləməsini, Arifin sinizator ifası, Mihracın türk sazında ifa etdiyi musiqiləri dinləyəndə onların bizlərdən fərqli bir insanlar olduqlarını anlayır, heyrətimizi gizləyə bilmirik. İnşallah zamanı gəldikcə onları da studiyamıza qonaq dəvət edib tamaşaçılarımıza təqdim edəcəm. Fiziki məhdudiyyətli insanların cəmiyyətə inteqrasiyası ilə əlaqədar bir çox işlər görülür. Hər kəs kimi onlar da cəmiyyətdə öz yerlərini tutmalıdırlar. Fiziki məhdudiyyət qüsur deyil. Çalışmaq lazımdır ki, belə insanları daimə ünsiyyətdə olaq və onları özlərinə qapanmağa qoymayaq. Cəmiyyətdən tədrir deyil, onların cəmiyyətə inteqrasiyasına, adaptasiyasına yardım edək. Aysel xanım, əzizimiz, buyur səndən ikinci ifanı alaq. Ənənələrinizə sadiq olaraq sizə bir neçə suallar verəcəm. İstəmədiyinizi cavablandırmaya bilərsiniz. İlk sualım, artıq Ramazan ayının 14-cü günüdür. Çoxumuz müsəlman adət ənənələrinə görə oruc tutmuşuq. Biz artıq susuzluğun nə olduğunu çox gözəl bilirik. Əgər susuz qalsan, at su içdiyi yerdən su içərsən mi? Xatırladım ki, at murdar yerdən su içmir. Çox maraqlı və məntiqli sualdır. Bu suala mən belə cavab verim ki, susuz qalsam, bəli, içərdim. Əgər desəydin ki, yox, içməzdim, onda biz tanıdığımız Aysel, həmin Aysel olmayacaq. Sən bu cavabınla öz sadəliyini, öz təmizliyini göstərdin, Aysel. Uğurlar. İkinci sualım, deyərdim ki, izlədiyin, ən çox sevdiyin film hansıdır? Ən çox sevdiyim film Azərbaycan filmi olan Qaynana filmidir. Aha. Və
Gözəl, unudulmaz sənətkarımız Nəsibə Zeynalovanı çox sevirsən demək. Aysel, yediğin ən qəribə yemək hansıdır? Ən qəribə yemək, Ukraynada yediyim bir yemək vardı. Əslində adını xatırlamıram, amma mənə ən qəribə və maraqlı gələn yemək o yemək idi. Adını ancaq bilmirsən. Bir də inşallah qismət olar, Ukraynaya gedəndə həmin yeməkdən yersən. Aysel, hər bir gəncin arzusu səyahət etməkdir. Bəs sən, əgər imkan olsaydı, hansı ölkəyə səyahət etmək istərdin? İmkan olsaydı, İtaliyaya səyahət etməyi çox istəyərdim. Amma mən məsləhət görməzdim. Çünki bu hazırki vəziyyətdə bəlkə də illərlə davam edəcək bu koronavirusla əlaqədar. Başqa bir maraqlı ölkə seç özün üçün, inşallah. İndiyə dək aldığın ən məsləhət, kimdən məsləhət almışsan? Hansı olub həmin məsləhət? Ən gözəl məsləhət təbii ki, insana öz valideynin məsləhətidir. Və mən də ən gözəl məsləhəti anamdan almışam ki, özündən böyüklərlə hər zaman nəzakətli davran, hər zaman iradəli ol, həyatda heç vaxt ruhdan düşmə, daima irəli get. Çox gözəl, çox gözəl. Ananız sizə çox gözəl məsləhət verib. Uşaqkən hansı peşəni seçmək istəyirdin? Gözəl arzular qururdun, mən böyüyəndə bu işin sahibi olacağım. Və o peşənə indi yiyələnmisənmi? Bəli, elə mən uşaqlıqdan musiqini çox sevirəm, öz peşəmə də yiyələnmişəm və nə yaxşı ki də mən musiqiçi olmuşam. Çox gözəl. Aysel, bayaq söhbət əsnasında qeyd elədin ki, xarici ölkələrdə olmuşsan, xarici müsabiqələrdə iştirak etmişsən və oradan gözəl bu gördüyümüz diplomları gətirmişsən. Bunları təkrarlamağa ehtiyac yoxdur. Amma deyə bilərsənmi ki, hansı bir əyləncəli səyahətdə yadında qalan ən yaxşı gün hansı olub? Elə bildirdi, bayaq da bildirdiyim kimi, mən Ukrayna səyahətimi çox sevmişəm. Orada ən yadımda qalan gün o olub ki, bizim müsabiqədə birinci yer tutduğumuz gün mənim üçün ən yadda qalan və uğurlu günlərimdən biri olub. Həmin gün çox sevincliydim. Çox gözəl. İnşallah elə günlər həyatında çox olar, Aysel bala. Aysel, dostun çoxdur, yoxsa düşmənin? Dostum daha çoxdur, düşmənim isə demək olar ki, yoxdur. Çox gözəl. Deməli, sevgiləsi insansan, ona görə dostun da çoxdur. Aysel, bir fantaziya qur özün üçün. Əgər sənin super gücün olsaydı, neyini yərdin? Mənim super gücüm olsaydı, hər kəsi çətinliklərdən xilas eləməyə çalışardım. Çox gözəl, çox gözəl. Aysel, yemək pişirməyi sevirsən? Çox, bəli. Hə, pişirə bildiyin ən yaxşı yemək və dadına doya bilmədiyin yemək hansıdır? Dadımdan doya bilmədiyim yemək üçbaşı dolmasıdır. Pişirə bildiyim yemək isə yarpaq dolması, ən yaxşı pişirə bildiyim yemək. O biri dolmanı başa düşmədim, nə idi? Üçbaşı? Üçbaşı dolması. Hə, çox gözəl, çox gözəl. Sezonu gəlib, yəni gündə pişirib yiyə bilərsən, Aysel. İndiyə dək kimdən aldığın ən yaxşı kariyerə məsləhəti olub? Nail olmuşsan mı? Kariyeranda bu uğurlarında sənə kim köməkli edib? Kariyeramda bu uğurlarımda mənə dəstək olan, konservatoriyaya qəbul olandan sonra müəlliməm, əməkdar artist Zemfira xanımın mənə çox böyük dəstəyi, köməyi olub. Hər zaman deyib sənətimin üzərində işdə, daha böyük səhnələri fəth etməyi arzulayıb mənə. Çox gözəl. Biz də buradan Zemfira xanıma təşəkkür edirik. Belə gözəl, istedadlı tələbələri var. İfa etdiyi mahnılardan bunu çox gözəl anladıq. Aysel, dünyaya yenidən gəlsən, bir körpə olsan. Həyatın necə olsun istəyərdin? Dünyaya yenidən gəlsəydim, həyatımın daha rəngarəng olmasını istəyərdim. Rəngarəng. Gözəl, adətən uşaqlar tez böyümək istəyir. Verilişimizin adı da uşaqdan böyük olduğu üçün bu sualı ənənəvi olaraq bütün iştirakçılarımıza veririk. Uşaqlar tez böyümək istəyir. Amma sən artıq böyümüsən. Yenidən uşaq olmaq istəyərdin mi?
Uşaqlıq xatirələrindən birini bizimlə bölür. Bəli, yenidən uşaq olmağı istəyərdim. Çünki reallaşdıra bilmədiyim bir çox arzularımı reallaşdırmaq üçün yenidən uşaq olmaq istəyərdim. Danışmağı çox sevirsən, yoxsa susub qulaq asmağı? Danışmağı. Danışmağı. Çox gözəl. Onda danışmaq qabiliyyətin yüksəkdir. Heyvan sevərsən, yoxsa insan sevər? Hansı hissədə üstünlük verirsən? İnsan sevərəm daha çox. Nəzakətli davranmağa daha çox üstünlük verirəm. Çox gözəl. Və sonda bir sualım var. Həyatda kimə borclusan? Amma təşəkkür eləməyə